Sadiq. Gündüz Sadiq. Siz Milliyetçi Gençler Təşkilatının üzvüsünüz. İndi buradan nə planlaşdırırsınız? Buradan hal-hazırda birazdan 5 dəqiqə ərzində hərəkət edəcəyik səfirliyi qarşısına. Şüarlarımızı bildirəcəyik, qətnaməmizi oxuyacağıq və səfirliyin əməkdaşına təqdim edəcəyik. Ondan sonra şüar bitəcək. Qətnaməmizi görə bilərik. Bəli. Hamımız yığışın. Bildiği araba problemi yaratmıyor. Biz de hiç bir problem yaratmıyor. Biz ki bu sizin de bizim de hamımız. Bilirim hamımızın meselesi. Devlet, ülke, bizim de bizim de rehberimiz değil, gözlesinler. Onlar da yığışın, hamısı bir yedi yığışın. Ben de adam ben dedim bir tane yığışın. Ko bizim de rehberimiz. Sizin de ne kadar adamımız var? Yığışın hamımız bir yedi cidden. Aydın. 5 dakika dözün bizim de rehber yaptı. Tam da sınav. Gibi ha burada gibi alanlarız da ya. Kapılar çekilmeyelim. Sınav birini de size verelim. Beş olsun polise. Profkada polis maşını biraz gecikir de gözlüyor. Yok yakin ki de o kadar da şey olmaz da yüzler de. Eyni meseledir. Hamı meselesidir. Ümmü Azerbaycan meselesidir. Ermeniler deyip bayanat verirler. Milliyetçi Gənclər Təşkilatı İran səfirinə doğru yürür. Gözlüyorsunuz mu? Yani ne nesiller gözlüyor? Azerbaycan devleti təhqir olunur, təhdid olunur. Mesela bugün var orada Ermeni başnaziri arkada qondarma bir davud dedi İran devletine ki yani ayrı vaxtı qonşuluqdan, din qardaşlığından danışırlar ama halbuki öz din qardaşlığı dediği dövlət. İndi də reislər gələcək, gəlsinlər biz onlara da bildirək. Gəlsinlər, böyüklər də gəlsin, danışaq görə. Bu həm onların məsələsidir, bütün Azərbaycanın məsələsidir. Yəni bu saxlayıbla görək nə olur da. Zəhmət olmasa etiraz bəyanətinizi səsləndirək. Suverenliyinin şübhə altına alınması. Fevral ayının 26-cısı isə Xocalı soyqırımını törətməkdə siyasi məsuliyyət daşıyan Ermənistan hakimiyyətinin başçısı başnazir Nikol Paşinyanla görüşü və Ermənistana dəstək verməsi, səfər zamanı Ermənistan liderinin yerli erməni icması və digər görüşlərində Azərbaycan əleyhinə açıq təxribat xarakterli çağırış və şüarlara göz yumulması və şərait yaradılması İran siyasi hakimiyyətinin Azərbaycana qarşı məkirli iddialarının olduğunu açıqca göstərir. Biz İran siyasi hakimiyyətinin ölkəmizə və xalqımıza qarşı bu kimi fəaliyyətlərini pisləyirik. Xalqımızın yaşadığı bölgələrə hücum edən, mülki əhalini qətl edən düşmənlərimizlə olan əlaqələriniz insanlığa sığmayan addımdır. Sizlər dini istismar edən, onu siyasi hakimiyyəti qorumaq və möhkəmləndirmək üçün alətə çevirən inanclı insanları aldadan bir rejimi təmsil edirsiniz. Azərbaycanın güneyində soydaşlarımızı türk olduqları üçün siyasi diskriminasiyaya məruz qoyan, onları nəinki ictimai siyasi, hətta milli, mədəni və dil haqlarını tanımayan mürtəcə molla rejimi bu kimi rəzil siyasəti ilə rəsmi ritorikada İran-Azərbaycan qardaşlığı, dırnaqarası, xalqların dostluğu kimi saxta ibarələrin əslində səmiyyətsizliyi saxta yoldadır. Biraz birisi də provokadır. Onu görə gözləyir. Bu bizdə qalsın, sizdə qalsın. Sizdə qalsın. Bunu sizə verir. Bir dənə mən onu bunu şimdi burada sizə veririk. Siz rəhbəri şimdi burada. Onun atfamdası yazıyor buradan da bu yerə. Burada təşkilat var. Burada kimli rəhbər? Rəhbər burada yox. İdarə heyəti var burada. İdarə heyəti deyil, siz bu bəyannamə verin, təşkilatın adı bildirin. Bütün olub orqanlarda bilir, hamısı da
İdarə heyətinin açıqlaması yoxdur. Yox, burada hal-hazırda yoxdur. Siz bunu qeyd eləyin, rəhbərinizə verin. Yox. Polisə nə təqdim etdiniz? Polisə hal-hazırda səfirliyə təqdim edəcəyimiz qətnaməni təqdim edir. Onlar rəhbərliklərini bildirəcəklər və aksiyanın oradakı məqsədi haqqındadır. Polis də rəhbərlikdə gözləyirlər, deyir, indi yaxınlaşacaq. Yəni ciddi mani olmayacağını bildirirlər, amma hələ ki buradayıq. Başlayın, rəhbərimiz hansı əsasına məsələn gənclər saxladı burada, insanların etiraz hüququnu əlindən alır, cavablandıra bilərsiniz? Cavablandırına zəhmət olmasa? Bizi çəkmək olmaz. Nəyə görə? Belə xidmətdə. Sizin bu gənclər saxlamağınız da qeyri-qanunidir. Biz seçimi saxlamamışıq, rəhbərindən danışmışıq. Qoymuşsa, fakt hərəkət eləmək qoymuşsa. Biz onlara demişik, onlara kömək eləyəcəyik, ondan da bizim də rəhbərimiz yaxınlaşır. Nəyə kömək eləyəcəyiz, bizlə bərabər şuar səsləndirəcəksiniz. Bələ, gidəcəyik, lazım olsa şuar da səsləndirəcəksiniz. Niyə səsləndirəcəksiniz? Yəni, buna mənə hüquqi əsasını demədiniz də, bu adamları niyə saxlamışsınız? Rəhbərimizin şəxsi istəyinə görə saxlamışsınız bu insanları? Yox, çatacaq. Belə çıxır da? Hamımız da qulaq asırsınız, siz görəsiniz, bu rəhbərimiz qarşı durma yoxdur və sakitlik, sabitlik davam edir. Yaratmağa can atmır hələ ki. Şimali və Cənubi Azərbaycan İran deyil. Bəli. Yazılı olaraq. Plakada baxa bilərik. İndi açsaq deyilacaq. Var onu düşünmürük. Orada açacaq. Hə, orada açacaq. İkisi də nəsə istəmirik bizdəki qarşı durma yaransın. Gereksiz bir şekilde katlanmanızı verir. Gitti. Canım bir şey. Gel canına Thomas'a icazı verin. Söhbet edin reis. Sivil şəkildə öz qətnaməmizi təqdim edirik. Bir nisbəsində sizə verək, polisin müşahidə altında gedək. Keçirsiniz, sivil qaydada. Müraciətinizi oxuyursunuz, bu asayişi pozulmasın. Narahat olmayın, buyurun. Asayişi pozulmasın, sivil qaydada. Oldu. Müraciətinizi oxuyun, sözünüzü. Bir nisbəsində sizə verərik. Aynı nisbəsində sizə verərik. Mən də verərik. MYT ilə gələnlərdən gəlsin. Bəli, bəli. Bəli, buyurun. Həm daş atın. Çox sağ olun. Bayraq kimdəndir? Ay hoca. Hoca, bayraq kimdəndir? Bayraq məndən. Bakı üçün yəni Azərbaycancı gözlərinə saldı. Həqiqətən mən Superman'la işlədim. PPK maşınları gözdürdüm amma biz icazə aldıq. Yəni bu möhtəşəm bir şeydir. Bayraqlar kimdən çıxdı? Bəli, hal-hazırda
səfirliyin qarşısına getirdik. Polislər da arxadan bizi müşahidə edirlər. Heç bir qarşılıq yaranmamaq üçün əkidiklərini görə. Bayraqlarla Milliyyəti Gənclər Təşkilatı öz günlüklərinə davam edir. Bayraqlar asılsın. Aldım bu Bildiğimi 6-cı gündür. 3 gün deyil axı bu. Onlar ən azından burada qoyarlar polislər. Yani, bunların ixtiyarı yoxdur götürməyə. Polislərin ixtiyarı yoxdur. Məktub yeri var. Məktub yeri var. Orada biz kəsə də məktub yeri olmalıdır. Bax belə bir şeydən dəmir şeydən əmin tərəf yəni. Yox, poçt da yoxdur. 6-cı gündür. 3 günü deyil. Ne ele olmuş? Yolun polisi. Sefendi mütlaka bir adım olmalı. Biz bir de dedik ya çoktan gelmişti. Onlar da altı pazar iş günü. Bakın görün iş günü değil. Görsün. Onlar beşinci gün işlemedi. Ay hanım bakın bak kısmını görmüşsünüz orada. Kimin narı bakın görün orada kıfılı görürsünüz ya yok. Kapıda. Ha gel şu anda. Aha. Nümayəndələri bir daha İran İslam Respublikasının Azərbaycan Respublikasındakı səfirliyi qarşısında Milliyyəti Gənclər Təşkilatının etiraz qətnaməsini oxuyuram. Deməli, fevral ayının 11-i İran İslam Respublikasının prezidenti Həsən Ruhani İslam İnqilabının 40 illik münasibəti ilə nitqində Azərbaycan Respublikasına ərazi iddiaları irəli sürməsi, ölkəmizin ərazi bütövlüyünü və suverenliyini şübhə altına alması, fevral ayının 26-sı isə Xocalı soyqırımını törətməkdə siyasi məsuliyyət daşıyan Ermənistan hakimiyyətinin başçısı, baş nazir Nikol Paşinyanla görüşü
ve Ermenistan'a destek verilmesi, zafer zamanı Ermenistan liderinin yerli ermeni icması ve diğer görüşlerinde Azerbaycan aleyhine açık təxribat karakterli çağırış ve şuarlara göz yumulması ve şərait yaradılması, İran siyasi hakimiyyatının Azerbaycan'a karşı vekilli iddialarının olduğunu açıkça gösterir. Biz İran siyasi hakimiyyatının ölkəmizde ve xalqımıza karşı bu kimi fəaliyyətlerini pisləyirik. Xalqımızın yaşadığı bölgelere hücum eden, mülki əhalini qətl edən düşmənlərimizle olan əlaqələriniz insanlığa sığmayan altındır. Sizler dini istismar edən, onu siyasi hakimiyyəti qorumaq ve möhkəmləndirmək için alətə çevirən, inanclı insanları aldadan bir rejimi təmsil edirsiniz. Azərbaycanın güneyində soydaşlarımızı Türk olduqları için siyasi diskriminasiyaya məruz qoyan, onların nəinki ictimai siyasi, hətta milli mədəni və dil haqlarını tanımayan mültəzi Molla rejimi bu kimi rəzil siyasəti ilə rəsmi ritorikada güya İran-Azərbaycan qardaşlığı, xalqların dostluğu kimi saxta ibarələrin əslində səmimiyyətsizlik, saxtakarlıq və yalandan başqa bir şey olmadığını əyani şəkildə ortaya qoyur. Bəyan edirik ki, ölkəmizə və soydaşlarımıza qarşı olan məkirli iddialarınızı hissləyirik. Rus, Fars, Ermeni, bunlar Türk'ün düşmanı. Rus, Fars, Ermeni, bunlar Türk'ün düşmanı. Rus, Fars, Ermeni, bunlar Türk'ün düşmanı. Rusya biz Ankara, biz Karabağ, Bakırka biz Ankara, biz Karabağ, Bakırka biz Ankara, biz Karabağ, Azerbaycan bir olsun, medeniyetin olsun. Azerbaycan bir olsun, medeniyetin olsun. Azerbaycan bir olsun. Karabağ bizimdi, bizim olacak. Karabağ bizimdi, bizim olacak. Karabağ bizimdi, bizim olacak. Karabağ bizimdi, bizim olacak. Reddolsun Fars Molla rejimi. Ölkemize karşı mekirli siyaset yürüden Fars Molla rejimi. Reddolsun 30 milyonlu soydaşlar. 30 milyonluk Türkler soydaşımız dünən Təbrizdə özlərini göstərdilər. Qarabağ bizimdir. Bizim olacaq. Sizin saxta Fars Molla rejiminiz yıxılacaq. Rədd olun. Səfirlikdən mütləq yəni nümayəndə olmalıdır. Gördüyünüz kimi Alaçıda çölə çıxmaqdan qorxdular, çəkindilər və bir daha bu İran İslam Respublikasının Azərbaycana qarşı olan siyasətdə açıq şəkildə göstərən çox sadə bir nümunə idi. Gördüyünüz kimi səfirlik əməkdaşları içəridə olduqlarına, bayaq da səfirlik əməkdaşlarından biri çölə çıxmağına baxmayaraq təzədən dərhal içəri daxil oldu və etiraz qatlamamızı götürmədi. Ümid edirik ki, bura atdıq, daha sonra götürüb oxuyarlar və aidiyyatı qurumlara, ölkələrinə bu etiraz qatlamamızı ötürərlər. Yaşayın uşaqlar, yaşayın. Var olun. Var olun. Sağ olun, var olun. Qari! Hörmətli siyasiyyələr, hal-hazırda qeyd edək ki, milliyyət Təşəkkürlər. Yəni insanların etiraz hüququdur. Yəni sözün deyirlər, sizə buna mane olmadı. Sumanist davrandınız. Təşəkkürlər. Təşəkkür polis. Ümid edirəm növbət axtarıb belə təşəkkür polis. Təşəkkür polis. Bu dəfə. Nə hansı bir qarşıdurma olmadı.